أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم يا أيها الذين آمنوا لا يسخر قوم من قوم عسى أن يكونوا خيرا منهم ولا نساء من نساء عسى أن يكن خيرا منهن ولا تلمزوا أنفسكم ولا تنابذوا بالألقاب بئس الاسم فسوق بعد الإيمان ومن لم يتب فأولئك هم الظالمون صدق الله العلي العظيم. Aziz mümin kardeşler, her birinizi Allah evinde, Ehl-i Beyt'in kapısında Allah'ın salamıyla salamlayıram. Esselamu aleyküm ve rahmetullah ve berekatuhu. Ve Allah Teala'dan acizane arzum, xahişim, yalvarışım budur ki Allah Teala her birimizi celalı hatirine, ihlas yolunda sabit qədəm qərar versin inşallah. Artıq bir neçə gündən sonra Ərbəindir. Allah'ın verək öz əzəməti xatirinə Allah Teala bizdə Müslümanları o hak yol olan Allah yolu, Kur'an yolu, Peygamber yolu, Ehl-i Beyt yolu ve xüsusilə də İmam Hüseyin'den bizi ayrı salmasın. Bizim gelen günlerimizi geçen günlerimizden daha hayırlı karar versin. Ve bizim ne kadar ki səhvimiz, günahımız var, bilərekten, bilmərekten bizi bağışlamak için bizim her birimize kömək olsun. İlahi ya Rabbim Allah, geçen günlerde olan günahlarımızı bizim için bağışla. Gelen günlerdeki hayatımız her ne kadar devam ederse günah etmemekte bizim her birimize kömək ol. İlahi kıyametin gününde bütün peygamberlerin huzurunda, Ehl-i Beyt'in huzurunda, Kur'an'ın huzurunda bizleri xəcaletli qərar vermə. İlahi evlerde, xəstəxanalarda, qurbətdə olan xəstələrimiz var. Heç yoxdan onlara şifa ver. İlahi her bir Müslüman ki her bir yerdedir, onun iltiması var. Onun isteği var, onun arzusu var. İster evde olsun, mescitte olsun, gurbette olsun. Ya Rabbim Allah, her bir deyilen arzu ki var şer'i niyettir. Onların hayata geçmesinde her birine kömək ol kinan. Bütün dualarımızın kabulü için Muhammed ve Ali Muhammed salavatı kitleyelim. İnşallah sizlerle bugün biz gıybet hakkında danışarıq ki insan kiminse hakkında danışır ve o kiminse hakkında danışanda ve o insanın narazılığına sebep olur. Mesela bir insan hakkında sen danışırsan ama o insan o yerde yoktur ve o insan eğer o sözleri onun hakkında eşidende çok narahat olacak. Narahat olduğu için de Allah Teala onu bağışlamır. Hatta hadis var ki buyurulur ki el-gıybetu eşeddu minez-zina. Buyurulur ki gıybet zinadan daha çok pistir. Soruşulur ki niye belə gıybet zinadan daha çok pistir? Çünkü her hansı bir insan eğer zina etmişse o peşiman olup Allah'ın huzurunda peşimançılığın bildirer, istiğfar eləyər ki bir daha ora qayıtmasın, bu işi görmesin ve Rabbi tarafından o bağışlanır inşallah. Ama gıybet elə değil. Eğer kiminse hakkında insan gıybet eləyirsə ve o gıybet olunandan sonra istiğfar etse belə onun ettiği gıybet bağışlanmaz. Niye? Ta o zamana kadar ki kimin gıybetin etmişsen gedib ondan halallıq almalısan. Eğer seni halal etmiş olarsa o zaman sen bağışlanmış olursan. Gıybet bu kadar çetin bir şeydir. Allah Teala Hucurat Surasının 11. ayesinde belə buyurur. Ya eyyuhellezine amenu la yeskhar kavmun min kavmin asa
Deyir, ey iman gətirənlər, heç vaxt siz kişilərdən bir dəstə digər bir dəstəni lağa qoymasın. Deyir, ey iman gətirənlər, heç vaxt siz kişilərdən bir dəstə digər bir dəstəni heç zaman lağa qoymasın. Yəni qeybət eləməsin. Ən yakunu xeyrən minhum. Ola bilər ki, qeybət edən ki, kimin haqqında qeybət edir, o qeybət olunan, o qeybət edəndən daha nə olsun? Üstün olsun. Bu bir. Allah Kur'an'ında buyurur, peygamber insanlara çattır. Heç vaxt qeybət etməsin bir dəstə, digər bir dəstəni olabilir. Qeybət olunan, qeybət edəndən daha çox üstün olsun. Sonra buyurur, və la nisaun min nisain asa en yekunna xeyrun minhunna. Və qadınlar da bir-birinə rişqənd eləməsinlər. Bəlkə rişqənd olunanlar rişqənd edənlərdən daha yaxşıdırlar, daha üstündülər. Və la təlmizu enfusakum və la tenabəzu bil alqab. Bir-birinizə tənə etməyin, eyib tutmayın və bir-birinizi pis ləqəblərlə ey kafir, ey münafik, ey fasik deməklə bu sözlərlə çağırmayın deyir. Və la təlmüzül enfusakum və la tenabəzu bil alqab. Bir müxtəlif xoşlanmayan fasik adı ilə, yəni zülümkar adı ilə, müxtəlif pis adlarla bir-birinizə ad qoyub deyir, amanın günüdür, bir-birinizi çağırmayın, olmaz. Bi'sel ismul fusuqa ba'del iman. İman gətirdikdən sonra deyir, fasik adını qazanmaq necə də pistir deyir. Bi'sel ismul fusuqa ba'del iman. Deyir, iman gətirdikdən sonra fasik adını qazanmaq necə də pistir deyir. Və mən ləm yətub fə ulaikə humuz zalimun. Kim tövbə etməsə, məhz onlar zalimdir. Yəni nə? Axırda deyir, ayənin axırında kim tövbə etməsə, əgər kim bu işlərlə məşğuldursa, kim digər bir qrupu, digər bir insanları məsxərə edirsə. Həzreti Peyğəmbər qeybət haqqında danışanda dedik, sual verilir ki, heç bilirsiniz qeybət nə deməkdir? Sahabələrin əksəriyyəti buyurdu ki, Allahın Rəsulu daha yaxşı bilir ki, qeybət nədir? Dedik, qeybət odur ki, bir insan orada yoxdur, onun sözün sən danışırsan. Sahabelerden biri, yani Hazreti Peygamber'e kulak asan insanlardan biri dedi ki, ya Peygamber, ey Allah'ın hakkı olan Peygamberi, eğer biz o insan ki orada yoktur, biz ki onun hakkında danışırıq, o danıştıklarımız haktır ve o işin sahibidir. Onda bəs necə? Deyir, elə o insan orada olmadığı üçün və o insan o işin sahibi olduğu üçün olmadığına göre o işi görürsən, sən qeybət adlanır. Əgər o işin insan hakkında danışsan və o insan o işin sahibi olmazsa, sən onun hakkında danışırsansa, o zaman nə olur? Sən böhtan etmiş olursan. Böhtan demiş olursan. O daha ondan bətərdir. Allah hoşlanır bir insan kimisə təhqir etsin. Çox hallarda dillə baş verir. İnsan haqqında qeybət etmək, insanı tənə etmək, insanı məsxərəyə qoymaq, insanın pisliyi haqqında danışmaq. Bu çox vaxt bu cür olur. Amma çox vaxt da bəzi hallarda işarə ilə baş verir. Yəni göz-qaş eləyirsən, kimlərlənsə, 1-3-4 nəfərlə danışırsan, amma kiminləsə haqqında danışanda onu işarə ilə göstərirsən. Bəzən də bəzi kinayi sözlərlə deyirsən. Kimlərsə haqqında danışılır, o insan orada yoxdur və sonra deyirsən ki, hətta orada olanda belə sən deyirsən ki, əlhamdülillah, mən o cür insan deyiləm. Və yaxud ki, əlhamdülillah, mən namaz qılanam. Və yaxud ki, əlhamdülillah, hamd olsun Allaha ki, mən o işin sahibi deyiləm. Bu cür, yəni kinayi işarələrlə verirsən o insana ki, yəni o insan qəlbində olan əslində söz baxımından Allaha yalvarmaqdır ki, əlhamdülillah ki, mən o insanlardan deyiləm. Bir var ki, həqiqətən də deyirəm ki, ilahi həmd olsun sənə, mən o qrupdan deyiləm. Bu başqa bir mənadır. Amma kinayə ilə deyirsən ki, yəni mən ondan deyiləm, o ondandır. Yəni mən namaz qılanam, o namaz qılan deyil. Yəni mən düz danışanam, o düz danışan deyil. Bu kinayə ilə deyilən də bu da qeybətdir. İnsan bu cür işarələrlə yanındakı olan müsəlmanı, qardaşını bu cür
təni etməklə danışarsa, əlbəttə ki, Allahın xoşuna gəlməyən insanlardandır. Və Allah Taala o cür insanların bağışlamır və onun günahı çoxdur. Deyir ki, əgər qeybət eləyən bir insan bu dünyada istiğfar eləyərsə və bağışlanarsa inşallah qiyamət günündən sonra ən axırıncı cənnətə girən insanlardan biri məhz o qeybət eləyən insan olacaq. Ən axırıncı girəcək. Yox, əgər bağışlanmazsa cəhənnəmə ən birinci gedən insanlardan biri də məhz o qeybət eləyən insan olar. İnsan ehtiyatlı olmalıdır. Həm özümə, həm siz insanlara, siz əzizlərimə, siz möminlərə, siz ana bacılara, siz ağsaqqallara, siz qardaşlarıma deyirəm ki, qeybət yəni bu qədər çətin bir şeydir. Qeybət bu qədər insanın bütün əməllərini əlindən alan bir şeydir. Bir insan qiyamət günündə gələcək hesab vaxtına ki, o insan illərlə namaz qılmış, illərlə oruç tutub, illərlə xeyri işlərlə məşğul olub. Yəni əlindən nə gəlibsə bu işlərdən məşğul olub. Özünü də yaxşı bir insan kimi tanıyır. Amma qiyamət günündə elə ki gələcək və onun əlinə əməl dəftəri veriləndən sonra əməl dəftərinə əmr olunacaq ki, sən öz əməl dəftəri və vərəqlərinə yavaş-yavaş bir bax. İnsan o gözləyirdi ki, öz əməl dəftərində 80 il, 90 il mən gözəl işlər görmüşəm, gözəl dindarlıq etmişəm, gözəl həccə getmişəm, ziyarətlərdə olmuşam, Kərbəlada olmuşam, Məşəddə olmuşam, xeyirxahlıq göstərmişəm. Bütün bu əməllər üst-üstə mənim çox gözəl əməllərim var. Əmr olunada ki, bəs filani sən öz əməl dəftərini götür, əməl dəftərini götürəndən sonra onu deyir bir vərəqlə. Vərəqləyəndə ki, o intizarla gözləyirdi ki, gecə namazına durmuşam, mənim gecə namazım orada yazılacaq neçə illərlə, mənim oruclarım neçə illərlə yazılacaq, mənim gündəlik namazlarım yazılacaq orada. Görür ki, hər bir xeyir iş ki görmüşdüm, onlardan əsər əlamət yoxdur. Və etiraz edəcək qiyamət günündə ki, bəs bu mənim deyil ilahi, bu mənim əməllərim deyil. Mən ki illərlə namaz qılan olmuşam, oruç tutan olmuşam, xeyirxah insan olmuşam, kömək eləyən olmuşam, əl tutan olmuşam. Bu necə olur ki, bu mənim elədiklərimdən bir əsər əlamət yoxdur. Onda səs nida gələcək Rəbbindən ki, məyər sənin Rəbbin haqqı ilə sahibinə çatdırmır. Məyər sənin Rəbbin haqqı ilə sahibinə, bəndəsinə çatdırmır. Məgər düz iş görmür, bu söz olacaq. Və ona bu cavab veriləcək ki, düzdür sən namaz qılırdın, ibadət edirdin, itaat edirdin, xeyir işlərlə məşğul olurdun imkanın daxilində, amma sən qeybətdən əl çəkmədin. Hər zaman sən dostluğun, sən tanıdığın insanlar haqqında suizən etdin, qeybət etdin və sənin qeybətivin sayəsində evlər dağıldı, ailələr parçalandı, çox nifaqlar baş verdi. Məhz sənin dilivin ucubatından, sənin qeybətivin ucubatından. O insan da özü xoşlamırdı onun haqqında. Çünki Allah Taala xoşlamır ki bir insan digər bir müsəlmanın qeybətini etsin, onu ishar etsin, onun aybını açsın, onu digərlərinə çatdırsın. Bu cür deyil. İnsan, müsəlmanın dostudursa Allah istəyən bir dost olmalıdır. Allah bəyənən bir şəkildə ona yanaşmalıdır. Və Allahın tövsiyəsi, əmri necədirsə sən, mən o cür etməliyik ki o insanın, o digər insanlar arasında nə olmasın? Rüsvay olmasın. Onu hamı o cür eyibli tanımasın. Çünkü insan her zaman karşısındaki olan insan hakkında danışanda veyahut da ki eşittiği bir insan hakkında hele hiç dəqiqləşdirməmiş onu deyir. Ve onu deyəndən sonradaki belə götürürsən ki sosyal şəbəkələrdə də paylayır. Heç utanmadan da, xəcalət çəkmədən də, özü də namaz qılandır, özü də ibadət eləyəndir. Və heç qorxmursan Rəbbindən ki, heç bunun əsasını bilmirsən.
Heç bu sözü eşitmirsən, bilmirsən, o adam haqqında sənin məlumatın yoxdur. Nə işin sahibidir? Bəlkə ona böhtan atıblar. Bəlkə ona yalan deyirlər. Bəlkə bilərəkdən onu hörmətdən salmaq istəyirlər. Nə çox bu cür insanlar olublar ki, dili ilə insanların evin yıxıb. Sən də qoşuldun ona və sən onu deyəndən sonra çevrəndə olan insanlar ki var, səni tanıyan, tanımayan başladı ona. Bilmərəkdən sənin kimi insanlara inanaraq olmazın sözler yazdılar. Ne kadar insanın hakkına girdin, ne kadar gıybet eləmiş oldun, ne kadar böhtan atmış oldun, hiç korkmadın Allah kelamından. Bəs Kur'an okumursan, axı namaz kılansan, axı oruç tutansan, axı ziyarətə gedənsən, bəs fərqinə varmadın ki, qiyamət günü bunun hesabı var. Və mənim əməl dəftərim mənə veriləndə bütün etdiyim xeyr əməllər pozulacaq. Niyə? Allah buyurur bu cür. Allah'ın haqq olan Peyğəmbəri bu cür buyurur ki, o insanın ki əməl dəftəri ona veriləcək. O insan ki qeybət eləyib və istiğfar etməyibsə, qeybət edəndən, kimdən ki qeybət eləyib, ondan halallıq almayıbsa, onun çarəsi yoxdur. Hər nə qədər istiğfar etsə, ta o vaxta qədər ki, gedib o insandan istiğfar etməlidir, bağışlanmağın diləməlidir, halallığın almalıdır. Ondan sonra o insan, bəli, o zaman o xeyr əməlləri onun dəftərində olar. Dedi, ilahi, mənim əməllərim, mənim əməl dəftərimdə yoxdur axı. Axı, mən 70 il, 80 il, 90 il ibadət etmişəm. Axı, mən cümə günləri namaza getmişəm. Axı, mən Ramazan ayında oruç tutmuşam. Axı, mən imkanım qədərində əl tutmuşam. İlahi, bəs bu əməllərim, axı, mən Kərbəlaya getmişəm. Axı, mən həz ziyarətində olmuşam. Allah, mən Kəbə evi ilə, sənin ilk evin olan Kəbə evi ilə üzbəüz qalıb danışmışam axı. Nə olur, mənim bu əməllərimin heç biri burada yoxdur. Onda nida gələcək ki, sən filan kəsin, filan kəsin, filan kəsin, bunların bir-bir adları çəkiləcək. Onların qeybətini etdin, onları rüsva etdin. Allah sənə onu buyurmamıştı. Allah sənə onu nəhy etmişti. Sən etməməliydin, etdin. Hətta Qur'an ayəsini eşitdin belə ki, Allah sevmir qeybət eləyəni, tənə edəni, məsxərə edəni, lağa qoyanı, lağlağa eləyəni, təkəbbürü sevmirdi. Sən dilinlə, işarənlə, sözlərinlə, atmalarınla sən o insanın nüfuzuna xələl gətirdin, onu hörmətdən saldın, onu ailəsindən elədin, qardaşı qardaşdan elədin, onu ətrafında, çevrəsində olan, iş yerində olan insanların qabağında hörmətdən saldın, onun səbəbkarı sənin kimilər idi. Ona görə sənin etdiyin o xeyr əməllər qeybət etdiyin insanın dəftərinə yazılıb. Sənin etdiyin xeyr əməllər, eşidirsiniz bunu? Bu mənə aiddir, ya sənə aiddir. Hər birimizə aiddir. Sənin bilərəkdən etdiyin qeybət və sənin illərlə, aylarla gecə namazına belə durmuşsan, bütün bu elədiklərin nəticəsində tamamən pozulub və günahlar, Dirilahi Pərverdigar aləm, bu günahlar ki, mənim əməl dəftərimdə yazılıb, bunları mən etməmişəm. Kimin ki, sən qeybətin etdin, onun günahları sənin dəftərivə yazılıb, əməl dəftərivə. Dəyişilib yeri. Sən dəyişdin, öz əməlinlə dəyişdin. Bunu dəyişən mən olmadım, sən oldun. Ey müsəlman, ey namaz qılan, ey ibadətdə olan, ey yaşlı, ey saçı tökülən. İnsan ömrə yavaş-yavaş gedə-gedə daha çox dərk edir ki, bəli, mən hazırlaşmalıyam, mənim hazırlığım olmalıdır, mənim gözəl imtihan gözləyir və bu imtihan üçün, imtihan vermək üçün mənim əlimdə bir şey olmalıdır. Bu mütləqdir. Amma digər bir tərəfdən o heç də o qədər ibadəti olmayan, çox səhvlər, günah eləyən bir şəxs də gələcək qiyamət günündə öz əməl dəftərini açandan sonra görəcək ki, Pərverdigar-ı aləm, mənim əməl dəftərimdəki günah etmişdim, mən səhvlər etmişdim, mən çox şeylərlə məşğul olmuşdum, onlardan əsər əlamət yoxdur. Hər nə qədər burada namaz var, ibadət var, xeyirxahlıq var, ilahi bu mənim dəftərim deyil, deyir sənin dəftərindir, amma sənin o pisli
Elədiyin o pisliklər, kim ki yaxşılıq edirdi, onun xeyr əməlləri səndə, sənin pis əməllərin, onun sənin qeybətini elədiyi üçün onun dəftərindədir. Gör, neçə il insan ibadət eləyə, itaət eləyə. Ona görə fürsət var. Nəfəsin gedib gəlir, mənim də nəfəsim gedib gəlir, sənə qurban. Mən çalışmalıyam ki, kimin haqqındakı qeybət eləmişəm, həqiqətən də onun haqqında danışmışam. Hətta o işin sahibidir. Allah sənə icazə vermir. Deyir, qeybət etmə. Olmaz ki, o insan orada yoxdur, sən ona qeybət eləməməlisən. İcazəsi yoxdur. Müsəlman qardaşımı sən tənə edəsən, sən onu məsxərəyə qoyasan, onun şəxsiyyətini alçaldasan. Gör, bizim nə qədər böyük bir Allahımız var, rəhimli Allahımız var. O Allah imkan vermir. Hər bir insan digər bir insanın haqqına girsin. Ona imkan vermir. İlahi pərverdigarı aləm, biz də əllərimizi qaldırmışıq sənin huzuruna, səndən bağışlanmaq diləyirik və sən də bizi bağışla ya Rəbbim Allah. İlahi ya Rəbbim Allah, hər kəsin ki haqqında biz əgər suizən etmişiksə, günah etmişiksə, qeybət eləmişiksə və ya da Allah göstərməsin böhtan atmışıqsa, İlahi sən bizi bağışla və sən bizə güc ver, güc. Sən bizə güc ver. O insanın haqqı ki var bizim boynumuzdadır. İlahi, biz gedib ondan bağışlanmaq diləyək ki o bizi bağışlasın ya Rəbbim Allah. O günə kimi bizi öldürmə ya Rəbbim Allah. Həzreti Peyğəmbər əleyhissalam Məaz ibn Cəbəl deyir ki, biz Həzreti Peyğəmbərlə bir yerdə çıxmışdıq. Sübh namazı zamanında, namazdan sonra yaxınlaşdım haqqı olan Peyğəmbərə. Dedim, istərdim ki bugün siz bizə bir şey öyrədəsiniz. Şəxsən də mənə, mən o işi görməklə, onun vasitəsilə Allahın cəhənnəmindən uzaq durum. Allahın cəhənnəmi məndən uzaq olsun. Mən Allahın cənnətinə gedim. Nə işin sahibi olum ki, mən Allahın cənnətin qazananlardan olum. Peyğəmbər əleyhissalam bir an belə qalandan sonra dedi, ya Məaz, çox böyük bir sual və çətin bir sual verdim. Yox, əgər Allah istəyərsə hər hansı bir insanın təqdiratında, inşallah ki o insan üçün asan da olacaq. Bil, Allah'ın hər bir əməlində Allah Taala'ya şərik qoşma. Bu bir. İkinci, namaz qıl, oruç tut, zəkat ver. Namaz dinin sütunudur. Məaz. Cihad dinin zirvəsidir. Məaz. Bunları bil. Amma bütün bunlar gecənin bir aləmində namaz qılmaq üçün duran bir insan Allah'a daha çox yaxın olanlardan olacaq. Bu da daha qiymətli bir şeydir. Allah'a yaxın olasan, gecənin bir aləmində dayanıb qalxasan və namazda olasan, ibadətdə olasan, Ramazan ayında oruç tutmaq, Məaz, Allahın bəlalarından uzaq olmaq üçün bir sipərdir Ramazan ayında oruç tutmaq, Məaz. Və istəyirsən ki, bunların hamısını ehtiva eləyən bir şeyi sənə deyim ki, o daha qiymətlidir, o daha əzəmətlidir, o daha lazımdır və vacibdir hər bir müsəlman üçün. Məaz deyir ki, bəs Həzreti Peyğəmbər əleyhissalatu vesselamın bu sözlərindən sonra dedim ki, bəli, ya haqq olan Peyğəmbər, mən də eşidim, dedi ki, bunların daha çox ehtiva edəni dilin, mübarək dilin çıxartdı. Dedi, Məaz, dilindir, dilin. Dedi, Məaz, dilindir, dilin. Hər şey ki dilinlə deyirsən, hər şey ki dilinlə gətirdin, kimin haqqında, nəyin haqqında, hər bir söz haqqında sorğu-sual olunacaqsan, Məaz, dilivə yədurmalısan. Dil eləyə bilər ki, insanı ucadan ucaya qaldırsın. Dil eləyə bilər ki, özünü insanı alçaqdan alçaq etsin. Dil eləyə bilər ki, kimisə xoşbəxt etsin. Dil eləyə bilər ki, kimisə bədbəxt etsin. Dil eləyə bilər ki, hər hansı bir ailədə mehribançılıq yaratsın. Dil eləyə bilər ki, hər hansı bir ailədə bədbəxtlik yaratsın. Bu dilin sayəsində baş verir, Məaz. Hər şey dillə olur. Dil
her bir şeyi edir. Dil danışır, ev yıkır. Dil danışır, insanı kardeşi kardeşe vurur. Dil danışır, kiminse çöreğine bahis olur. Dil danışır, mahvetmiş olur. Dil danıştı, Kerbela hadisesi baş verdi. Dil danıştı, dil. Yalan danıştı, böhtan attı, riya etti. Ondan sonra Kerbela hadisesi baş verdi. Dilin sayesindeydi. İnsanların insanlığın unutmasının sayesindeydi. Yani öz diline hakim olmadan dünyanı götürüp ahireti yaddan çıkardan insanların sayesinde baş verdi Kerbela. Dil sayesinde baş verdi. Allah'ım sana an veririm, izzeti ve celalı ve azametimin hatirine bizi o cür şerlerden koru yine. Ve hususiyle de dilimizle muhafaza olmakta, dilimizi korumakta, dilimizin vasitəsilə heç kimə xətər və ziyan verməmək şərti ilə ilahi pərverdigar-ı aləm kiməsə suizən etmək, kiməsə böhtan atmaq, kiməsə lağlağa etmək, kiməsə qeybətin etmək, kiməsə böhtan atmaq. Ya Rəbbim Allah, Quran-ı Kərimin ayələrində buyurursan, ilahi pərverdigar-ı aləm sən bizi o şeylərdən uzaq qərar ver. Bugünə qədər ola bilər ki, səhv olaraq etmişik, günah olaraq etmişik, amma biz bilməmişik ya Rəbbim Allah. İndi anladıq, Quranı oxuduq, onun ayəsini oxuduq, sən necə tapşırırsan, ilahi pərverdigar-ı aləm, hər nə qədər ömrümüz varsa, ömrümüzün axırına qədər sənə sadiq olanlardan və dilimizin sahibliyini bizim əlimizdə, ağlımızın və imanımızın əlində olmasına səndən deyilik. Sən bizə kömək ol ya Rəbbim Allah. Yox, əgər bizim dilimiz nəfsimizə və şeytana tərəf yön alarsa, onda vay bizim halımıza. Etdiyimiz əməllər, ibadətlərimiz, hər bir şey ki etmişik yaxşılıq üçün, onun bir faydası ki olmaz, əlimizdən gedəcək. Əlimizdən getməməsi üçün və qiyamət günündə, hesab günündə əməl dəftərimizdə qalması üçün ilahi sən özün bizə kömək ol günə. Muhammed və Ali Muhammed salavazı kilədi. Huzurat 12. Ya eyyuhəllezine amenu iştenibu kəsirən minəz-zənni. Ey iman gətirənlər, çox zənnə, gümana qapılmaqdan çəkinin. Zənnə, gümana getmeyindir. Deyir ya Peyğəmbər, insanlara de, bu cür de. Hucurat 12, özünüz də oxuya bilərsiniz. Allah-u Teala buyurur, ya eyyuhəllezine amenu, ey iman gətirənlər, İştenibu kəsirən minəz-zənni, çox zənnə, gümana qapılmaqdan çəkinin. İstenibu, istinab edin, uzaqlaşın ondan. İnnə ba'dəz-zənni ismun, şübhəsiz ki, heç bir əsası olmayan zənn günahdır deyir. Və la təcəssəsu və la yəqtəb ba'dukumul ba'də, bir-birinizin eybini, sirrini arayıb axtarmayın. Tamam açıq deyir. Və la təcəssəsu və la yəqtəb ba'dukumul ba'də. Deyir, ey müsəlmanlar, eyyuhəl müslimun, ey müsəlmanlar deyir, bir-birinizin eybini, sirrini arayıb axtarmayın, bir-birinizin deyir, qeybətini etməyin. Eyyuhibbu ahadukumul an ya'kula lahma axihi meyten fekarihtumuhu. Bu laf belə insana başa salır. Deyir, yəni sizin qeybətiniz, zənniniz, suizən etməyiniz, sizdən biriniz ölmüş qardaşın ətini yeməyə razı olarmı? Heç biri, sizin biriniz, yəni qeybət odur ki, sən ölmüş qardaşımın ətin yeyirsən, qeybət o qədər pisdir. O qədər Allah yanında bəyənilməyəndir. O qədər Allah Taala deyir ki, sən ondan çəkin. Deyir, sizdən biriniz ölmüş qardaşınızın ətini yeməyə razı olarmı? Heç razı olar mısınız ki, ölmüş qardaşınızın ətini yeyəsiniz? Yəni qeybət edəndə o cürdür ya, ölmüş qardaşımın ətini yeyirsən deyir. Bu sizdə ikrah hissi oyadar. Qeybət də deyir, belədir deyir. Şübhəsiz ki, ondan eğlənərsiniz deyir. Vəttəqullaha innallaha təvvabur rahim. Allah'tan deyir, qorxun.
Vettakullaha innallaha tevvabur rahim. Həqiqətən də Allah tövbələri qəbul edəndir və rəhəmlidir deyir Allah. Yəni tövbə qapısı var. Əgər bu cür olmusansa tövbə et. Bu cür etmə. Sən bu cür edəcəksənsə deməli Allahın bəyənmədiyi bir əməl etmiş olursan, sevmədiyi bir əməl etmiş olursan, Allahın yanında sənin qiymətin, dəyərin sıfıra enmiş olan insanlardan olmuş olursan, o cür etmə, o cür etsən pis olacaq. O cür etsən bəyənilməyən insanlardan olacaqsan. O cür həyat keçirsən, hər nə qədər ibadətdə olsan, hər nə qədər kömək etmiş olsan, hər nə qədər Allah yanında rizayətdə olsan, dua etsən, həmsəna etsən, xeyri yoxdur. Niyə? Allahın Qur'anına əsasən Hucurat surəsi 11, 12 siz də gedib oxuya bilərsiniz. Mənim gözəl əzizlərim, başınıza dönüm. Əgər insan qeybət eləyərsə və onu hətta utanmadan cəmiyyətdə deyib, bir neçə 10 nəfərin yanında deyib, hələ ondan çox belə deyək də əl çəkməsin, götürsün telefonda, yaysın onu bütün insanlara, milyonlarla insan ona baxsın və hər bilməyən də onun haqqında bildiyin və bilmədiyin yazsın. Nə qədər insanın günahına girmiş olursan, sonra da deyirsən ki, mən Quran oxuyanam, mən Kəbə evində ziyarət edənəm, mən Kərbaladayam, mən gecə namazına duranam, mən ibadət eləyənəm, mən pəhrizkar olanam. İnsan dilinə hakim olsa qeybət etməz ki, ev yıxmaz ki, tənə etməz ki, məsxərə etməz ki. Onun üçün də insana nə lazımdır? İman. Onunla bərabər nə lazımdır? Həmən imanın təsdiqi üçün təslimiyyət və əməlin olması ki, ilahi pərverdigarı aləm o əməldə olmağa bizə qismət et ya Rabbim Allah. İlahi bugünə qədər nə ki günah etmişik, onların üstündən nəfq eləməyəcək yine. İlahi sən özün bizi bağışla yine. İlahi bütün bu cəmi müsəlmanları bağışla yine ya Rabbim Allah. İlahi pərverdigarı aləm, səni an verirəm cəlal və izzətin xatirinə. İlahi izzətin xatirinə sən bizi bağışlayanlardan qərar ver yine. İlahi ya Rabbim Allah, bugünə qədər nə qədər ki ibadət etmişik və bugündən sonra nə qədər imkanımız olacaq. Sən bizə imkan verəcəksən, ilahi ömür baxımından deyəndə, ya Rabbim bizim də imkanımız olacaq ki ibadət eləyək, o ibadətin sənə layiq olanlardan olmağı bizə qismət qərar ver yine. İlahi pərverdigarı aləm bir daha günah etməməkdə, bir daha suizən etməməkdə, bir daha kiminsə haqqına girməməkdə, ilahi qeybət etməməkdə, böhtan etməməkdə sən özün bizə kömək ol ki. Ya Rabbim Allah, qiyamət günü bizi avara qoyma. Ya Rabbim Allah, qiyamət günü, hesab günü əlimiz boş olmasın ya Rabbim Allah. İlahi pərverdigarı aləm, bütün dünya müsəlmanlarına sən özün kömək ol gidən. Hər yerdə ki nahaq qan tökülür, o yerlərdə sülhün bərqərar olmasında və insanların əminamanlıq içində yaşamağına sən özün kömək ol gidən. İlahi sən bizim din düşmənlərimizi məhv və nabud qərar ver. Onların əlindən olan imkanları əllərindən al gidən. İlahi sən bizim Azərbaycanımızı qoru gidən. İlahi Azərbaycanda yaşayan bacı və qardaşlarımızın gün və güzaranın yaxşı olmasında sən özün bizlərə kömək ol ki. İlahi sən bizim bu Azərbaycanımızın bütövliyi, ərazi bütövliyi, müstəqilliyində rolu olanlar var. Xüsusilə də ordumuz, əskər zabitlərimiz, səngərdə olan zabitlərimiz, bizim onlardan daha üst olanlar şəhidlərimizdir. Ya Rabbim Allah, ya Rabbim Allah. Onlar qanları bahasına, onlar canları bahasına, sinələrini sipər verdilər düşmənə qarşı. Şəhid oldular vətən üçün, torpaq üçün. Ya Rabbim Allah, o şəhidlərimizi qiyamət günündə İmam Hüseynlə məhşur qərar verginən. İlahi onların ailələrinə səbir verginən. İlahi bizim yaralı qazilərimizə şifa verginən. İlahi hər kəs ki Azərbaycan üçün, həqiqətən də Azərbaycan xalqı üçün, onun bütövlüyü üçün, onun müstəqilliyi üçün ki o cür insanlar var, çalışırlar, heç yoxdan onlara kömək ol günə. İlahi o insanlar ki Azərbaycanı, onun müstəqilliyini, bu xalqların, bu insanların, müsəlman bacı və qardaşlarımızın yaşam tərzinin yaxşı olmağını, firaman yaşamasını, azad səma, günəşli havada yaşamağını istəməzlərsə ya Rabbim Allah, o cür insanların imkanların əllərindən al.
İlahi ya Rabbim Allah, sana an verirəm celal ve izzetin hatırına bizleri sahibe zaman aleyhisselamın əskerlerinden karar ver. Onun zuhurun təcil karar ver yine. Bu cem'i biri-birine mehriban karar ver yine. Bizim bu cümlemizi bizim için ahırıncı karar verme yine. Bütün dualarımızın kabulü için Muhammed ve Ali Muhammed salavatı gidelim.